Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakının Nərmanov rayonunda gecə saatlarında güclü səs effekti yaradan, pirotexniki vasitələrdən istifadə edən və ətrafda yaşayan sakinlərin ciddi narazılığına səbəb olan şəxs həbs edilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, ötən gecə naməlum şəxs gecə saat 03 radələrində Nərmanov rayonunda binalardan birinin həyətində güclü səs effekti yaradan pirotexniki vasitələrdən istifadə edərək ətrafda yaşayan sakinlərin haqqının narazılığına və çoxsaylı şikayətlərinə səbəb olub. Həmin şəxsin etdiyi əməl inzibati ərazidə quraşdırılan video müşahidə kamerası vasitəsilə də qeydə alınıb. Nərmanov rayon polis idarəsinin 16-cı polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri tədbirlər nəticəsində gecə saatlarında pirotexniki vasitələrdən istifadə edən paytaxt sakini Həsən Hüseynli saxlanılıb. Saatdən istifadə edərək ətraf yaşayan sakinlərin narazılığına səbəb olmuşam. Etdiyim əməldən peşman bir daha belə şeyə yol verməyəcəm. Onun barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilib və toplanmış materiallara baxılması üçün Nərmanov rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarına əsasən o 5 gün müddətinə inzibati qaydada həbs edilib. Lənkəran Şəhər İcra Hakimiyyəti başçısının sabiq müavini Xalid Rəhimov həbs edilib. Bununla bağlı kütləvi informasiya vasitələrində məlumat yayılıb. Bildirilib ki, rayonun Gərmətük qəsəbəsi ərazisində təhlükəsizlik kəmərindən istifadə etmədiyinə görə Parakənd kənd sakini Xalid Rəhimovun idarə etdiyi avtomobil yol patrol xidməti əməkdaşları tərəfindən saxlanılıb. Onun içkili olduğu şübhəsi yarandığı üçün müvafiq müayinədən keçməli olduğu qeyd olunub. Lakin sürücü bundan imtina edib və polisə müqavimət göstərib. Bu səbəbdən polis şöbəsinə aparılıb. Onun barəsində məhkəmənin qərarı ilə 2 aylıq həbs qəti imkan tədbiri seçilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupunun baş inspektoru, polis kapitanı Məhəmməd Rızayev məsələyə münasibət bildirərək qeyd edib ki, faktla bağlı cinayət işi başlanılıb və cinayət işinin istintaqının davam etdirilməsindən ötürü toplanmış materiallar aidiyyatı üzrə Lənkəran rayon prokurorluğuna göndərilib. Qeyd edək ki, Xalid Rəhimov 2021-ci ilədək Lənkəran şəhər icra hakimiyyəti başçısının müavini vəzifəsində çalışıb. Nə qədər təklif irəli sürmüşəm, ancaq biri də icra olunmur. Xahiş edirəm, qaldırılan məsələlərə diqqət yetirilsin. Bunu Milli Məclisin deputatı Tahir Kərimli parlamentin iyunun 6-sında keçirilən növbədən kənar sesiyasının ilk plenar iclasında çıxışı zamanı deyib. O, Ağsu dolayları haqqında hər il danışdığını xatırladı. Ağsu dolayları haqqında hər il danışıram, özüm də bezmişəm. Hər dəfə yazılı deyirlər ki, gələn il olacaq, amma olmur. Məsələləri qaldırırıq, özümüz deyib, özümüz eşidirik. Nə qədər təklif irəli sürmüşəm, ancaq biri də icra olunmur, xahiş edirəm. Qaldırılan məsələlərə diqqət yetirilsin. Seçicilərimiz əvvəl deyirdilər ki, bu məsələləri qaldırın. İndi isə deyirlər ki, qaldırdığınız məsələlərin nə xeyri var? Hansı qaldırdığımız məsələ qəbul olunub? Ona görə də hökumətdən qaldırdığımız məsələləri yerinə yetirməsini xahiş edirəm, deyə deputat vurguluyub. Əhalinin sosial müdafiəsində ciddi problemlər var. Bunu Milli Məclisin bugün keçirilən iclasında Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsi haqqında qanuna təklif edilən dəyişikliyin müzakirəsi zamanı deputat Fazil Mustafa deyib. Onun sözlərinə görə, büdcədə bu problemlərin həlli üçün maliyyə var. Olimpiya komplekslərinin və digər bu kimi yerlərin saxlanması üçün ayrılan vəsait insanların sosial müdafiəsinin gücləndirilməsinə yönəldilməlidir. Bu kimi yerlər təcili özəlləşdirilməlidir. Digər tərəfdən, dərmanların qiymətləri çox bahadır. O dərəcə bahalaşıb, amma bunun qarşısını almaq üçün tədbirlər görülmür. Bizim bazardan Avropa dərmanları çıxıb. Bangladeşin, Hindistanın dərmanlarını gətiririk. Türkiyə ilə bu sahədə əməkdaşlığı qura bilmədik. İnsanlar 100 manatlıq dərmanı 300 manata almağa məcbur olurlar, deyə deputat vurguluyub. Kaxovka su elektrik stansiyasında baş vermiş fövqəladə hadisədən sonra Ukraynanın təxminən 80 yaşayış məntəqəsi daşqın təhlükəsi ilə üzləşib. Bunu Ukraynanın baş naziri Denis Şmigal Telegram kanalında bildirib. Onun sözlərinə görə insanların təxliyəsi üçün tədbirlər görülür. Məlumat üçün bildirək ki, Kaxovka SES tamamilə dağılıb. Bəndi partladılan su elektrik stansiyası su altında qalıb. Qeyd edək ki, bu Ukraynada partladılan ilk su elektrik stansiyası deyil. 82 il əvvəl 1941-ci ilin avqustun 18-də də SSRİ rəhbəri Yosif Stalinin əmri ilə Dnepr çayı üzərində yerləşən Dnepr su elektrik stansiyası partladılmışdı.
Məqsəd Alman ordusunun sürətli hücumunun qarşısını almaq idi. Bu əməliyyat o qədər gizli və sürətlə həyata keçirilmişdi ki, Dnepr çayı ətrafında yaşayan Ukraynalılar və Sovet hərbi hissələrinə belə xəbərdarlıq edilməmişdi. Nəticədə 80 min mülki əhali və 20 min Sovet hərbçisi 30 metrli dalğaların altında qalaraq həyatını itirmişdi. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə, iyunun 1-də Bakıda və Abşeron yarımadasında gecə 16-21, gündüz 23-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunundan 761 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-60% olacaq. Azərbaycanın rayonlarında isə fasilələrlə yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi dağlıq rayonlarda duman olacaq. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 15-20, gündüz 27-32 dərəcə, dağlarda gecə 6-11, gündüz 13-18 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.